Kim finalist olacaq? Görək alam 50 xanımın içərisində görək qalibimiz kim olacaq? Gözləyin bir dəqiqə dostlarım. Baby girl bir dəqiqə. Bir dənə video giriş eləyək. Yepyeni Free Fire videosundan hər kəsə salamlar dostlarım. Necəsiniz? Ümid edirəm yaxşısınız. Bugün gördüyünüz kimi 50 dənə xanımımız qatılmışdı turnuvaya və bugün finalist xanımlarımız burdan birisi qalib olacaq Azərbaycanın 50 xanımın içərisində birinci yerə baxaq hansı xanımımız çıxacaq, hansı xanımımız bu yəni məğlubiyyətsiz bir oyun keçirəcək. Bizə də maraqlıdır, güclü olan qazansın deyirik. Demək olar ki 14 dənə xanımımız qalıb final oyununda. Uğurlar arzu edirəm. Elman go başlayaq. Dediyim kimi dostlarım, bir də mən belə Azərbaycan dediyim kimi ən güclü xanımlarını belə oğlanlar üçün keçirtdik, indi də xanımlarımız üçün keçirtdik. Bir də bu turnuvadan sonra Azərbaycanın ən güclü çifti turnuvası olacaq. Bir xanım, bir oğlanla Azərbaycanın ən güclü ikilisi kim olacaq? İndidən oğlanlar öz xanım partnerlərinizi axtarın deyirəm. Ödüllü olacaq, olacaq, olacaq. Abi benim yorumuma cevap ver. Ne yorumu? Oy. Ala Maria bu halı da alacaktı. Bunu da verdi. Qaşan. Elite bu arada kazanır. Maria təəssüflər olsun ki aramızdan ayrılır. Əlinə sağlık Maria'nın da Elite ile növbəti turlardayıq dostlarım. Qaşaysa. Almila. Qaşaysa Evsun. 4-1. Canavar kimi. Evsunu növbəti turə uğurlayırıq. Aramızdan ayrılan isə Azeli Almila. Hami təşəkkürlər dostlarım. Çox sağ olun. Qaqa hamısı öz sırasından gəlir, cənab ayda. Qaşşan insan fidanı, onun ağırda 4-0, qaşşan sürətli qutarır ha oyunlar, fikir verin. Evet, Maria mı? Elita mı? Set önce bilirəm Maria diyeceğiz sizə. Görürsünüz ki 3-0 qabaqdadı. Ama həmişə oyunu döndürənlər var ha. Fərqlilik olur. Qoşu. Maria'nı təbrik edirik bu arada. 4-0. Bu oyunun qalibi Maria olur. Elite'den yollarımızı ayırırıq. Əlvə sağlıq Elite. Katıldığın için teşekkür ederim. Bu bir oyundu. Teşekkürler. Qaşaysan Clara. Təbriklər bu arada Clara, təbrik edirik dostlarım. Finala adım adım qaldı. Finala adım adım qaldı dostlarım. Clara da buradan bu arada xanımlarımızdan birisini Aysun'u məğlub etdi. Finala adım adım qaldı.
Təbriklər Maria, təbriklər. Canavar kimi oynadı ya. Orada mış-mış izləməyin. Bir də səs eləyin al bunlar. Qaqaş gəldi, söz soxdu, getdi. Qoşu, səs, səs. Ödüllü at gör nə qədər oğlan səs eləyəcək. Bilirəm də, bizim bu oğlanlar hamısı mışdı. Bu dəqiqə ödüllü gözləyirlər. Belə baxırlar ödüllü. Ödüllü əla bu qızların oyunu qutarsa idi, ödüllüyə girərdi. Düzünə Rövşən Lənkaranski. Təşəkkürlər bro. Cibin dolu olsun. Qəşəksən bu arada. Canavar kimi. Klaranı təbrik edirik. Clara ilə Mario oynayacaq. Ziyarət doğ deyir orada. Ölür. Ziyarət bu dəqiqə ölür. Turan təşəkkürlər bro. Qəşəngsən. Canavar kimi. Mişa qəşəng oynadı. Turan təşəkkürlər bro. O canı çox az qalıb. Oy! Qoşqaysan var ya. Qana var kimi. Xaos. Hava olsun qəşəng. Maria necəsən? Yaxşıyam sən. Yaxşı olasan, uğurların bol olsun Maria. Maria az yaşlı. Səsi bağladım. Birazdan yenə də biraz yoxlayarıq. Bir dənə balaca cıqqılı, cıqqılı bir dənə çempionumuz deyəsən olacaq dostlarım. Baxaq da. Cıqqılı çempion. Mişada oynayır ha. Qəşbitsən Maria, favorim Maria. Dava. Qəşa. Maria yavaş vur, yavaş vur. Kafası yarıl. Gözal səsanın. Maria yavaş vur, yavaş vur. Kafası yarıldı. Yaxşanda yavaşlı adam artıq. Zarafa deyirəm, acıma, rəqibi acıma. Göz yumma, davay.
Sonra diğer çağ Tom Mixat. Sonra diğer çağ Tom Mixat bana dedi ki yavaş vur, yavaş vurdum. Ola cana ba, cana ba. Nişan canı çok az koydu. Başın karıştırmayayım chat. Başın karıştırmayın. Heyecanlı da onsuz bura kadar gelip. Guardian atmağından bildim ki bir heyecan basıp onu. Baxaq alan bizim cıqqılı xanımımız ikinci xalı götürə biləcəkmi Mişadan? Oy. Oy. Oy, Mişo. Acımasız Mişa, acımasız Mişa. Bana tutursam ben boş. Bana TP zat verirler sonra. Silahı milahı atın. 4-3 ama Misha udacak. Bilme olmaz. Bilme olmaz. Misha da oynuyor ha. Gaga Alpen God var vs'de. Uduzdular Mikhailov. Uduzdular gaga. Vardı VS'de uduzdular. Finalde olan hanımlarımız bulardı. Mişa. Maria'nın heyecanını təsəvvür edirəm. Abi Bakıya gəlsəm görüşək. Gəlmək istəyən dostlarımız varsa ayın 17-si, ayın 17-si. Color Festivalında olacağım. Novxanı da. Kim istese gelebilir dostlarım. Saat 12'de başlayır. Gün orta başlayır 12'de. Akşam üstü gibi. Bugün finaldı. Ha, relax. Bugün finaldı dostum. Çok pis vurdu, çok pis vurdu. Heylem canını azalttı ama çok pis vurdu. Pompalı yakın mesafeden azdırmır daha. Bir de motivasiya vere. Maria. A Maria. Bel eleme ay Maria. Davayı mert güvenimizi boşa çıkardı. Sen vura bunu alırsan sen mi? Yeti bunu alırsan. Dağıt.
Ye onu. Yaşayacağım. Ah, şişle onu. Sesi çıkmasın onu. Sen var ya. Niye onu? Atı baş ya. Koşan. Bak budur. Böyle. Budur. 3-3. Daha 3. kaldı daha. Uzaklaş ondan. Ona yakına gitme. O pompalı oynayır. Ondan ne kadar uzak kalsan o kadar avantajlı olarsan. Yattan çıkartma bunu. O pompalıdır. Korkur senden. Ona göre yakınlığa girir. Yakınlığa getirme onu. Uzaktan koy ona geçsin. Koy geçsin uzaktan. Davay canavar. Uzaklaş ondan, uzaklaş ondan. Kıkkışsa. Böyle, böyle budu. Özürdü. Ha, 13 yaşındaki çempiyon olacaksın ha sen var ha. Sesim gitmemiş. Davay, davay Maria. Bu aklınca değil bir 13 yaşında çempiyon olursan zaten bize ne demeydi bu? Tamam. Göster kızlara gücümü. Ya iki, ben ikisi tanımıyorum. Ben tek canavar tanıyorum, o da Maria'dı. Pompalını bıraktı, geçti silaha. O bursu da geçti. Yubandır, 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 regevi yubandır. Bak ilk vuruş headshot değilse var ha. Maria da ilk vuruş headshot değilse var ha. Partlattı da el abi. Alan sen dedi Maria, bak avantajlısan. Ponlu da orada çıkıp bir tane de yoklayabilirsen ona. İnanırsan bir tane yokla gir içeriye. Neyse, neyse. Bildiğim varsa elə də, yani bildiğim varsa elə. Maria, qalx ay Maria, nə qarsan? Gəldi soldan qoydum. Akmar ya, akmar ya. Kaşın sen, kaşın, ağlasan. Tebrikler, Mülkan'ı buradan tebrik edirik. Dostlarım. Eline sağlık deyirik. Nişanında. Biz burada, məqsədimiz Elman sağ tərəfə girdi. Mən də sol tərəfə girdim ki, hanımlarımızı ayırmayaq bir-birindən deyə. O onu dəstək tutdu kimi elədi. Mən də Maria'nı dəstək tutdum kimi deyə. Eline sağlık, Mülkan'ı buradan tebrik edirik.
Buradan da Mişa'ya bir tane daha lobby alarıq. Bu mod için maksimum oyuncu sayısına ulaşıldı. Bu ne moddur ki? Assalamu aleyküm. Aleyküm salam. Təbriklər Mişa. Gözəl oynadın, təbrik edirəm. Elman neçə nəfər xanımımız qatılmışdı bizi? Haradasa 50 dənə. 50 dənə xanımın içərisində birinci oldun. Səni təbrik edirik. İndi düzdür, biz bu videonu paylaşandan sonra sənə linsiyan da olacaq. Hətta görəcəksən ki, mənim videomun altında sənə orada məni uçsun falan bəsməkən şeylər də görəcəksən. Heç kimə fikir vermirsən. Əsas odur ki, 50 dənə xanımın içərisində birinci oldunsa, hiç bilinmir və yüzü bilinirsə 50-si buradadır. 50-si də gözəl oynayışlar sərgilədi. Bütün qatılan xanımlara da buradan təşəkkürümü bildirirəm. Düzdür, biraz çəkişməli keçdi Instagramda, zətdə biraz əziyyət çadı oldu. Elman da bilir, mən də bilirəm onu. Hamınız bilirsiniz. Heç kimə fikir vermirsən. Əsas odur ki, gözəl həqiqətən çox sağ olun. Dəyməz, xoşdur. Xoşdur. Bizim borcumuzdur, biz də etdik. Elman əsasən bunu istədi. Daha doğrusu bunu Elman deyir, mən istədim, amma əsasən Elman istədi bunu. Və biz də bunu çalışdığımız qədər oğlanlar üçün etdikdən sonra xanımlarımız üçün də etdik. Təşəkkür edirəm. Qatılan bütün xanımlarımıza təşəkkürümü bildirirəm. Buradan iki qaliblərimiz olmaq şərti ilə.